Bəzən görsən bir insan dünyasını cavan dəyişəndə insanlar deyir vaxtsız getdi. Amma əslində Allah baxışı ilə vaxtsız deyiləsi bir şey yoxdur axı. Vaqad cəaləllahu li kulli şeyin qadra. Təqdir var. Yəmhullah və yusəb. Allah nə isə aradan aparar, nə isə sabit edər. Yəni bir şeyin necə baş verməsi Allahın hikmətindən irəli gələn bir hadisədir. Əgər onu cavan aparıbsa, bizi dünyaya gətirəndə Allah heç bir yaratdığına məşvərət, məsləhət eləməyib ki, ay mənim bəndəm, səni yaratmaq istəyirəm, yaradım yoxsa yox. Apararkən də məşvərət, məsləhət eləmir, Cənab-ı Əzraili yollamır, gedirsən, qalırsan, kimdən soruşsa, hamı qalıram deyər də, yəni gedmək istəmək.